Radyo Vəkil Xəyal Orucoğlu'nun təqdimatında. Axşamınız xeyirli olsun. Radyo Vəkil proqramı efirdə öz işinə başlayır. Sizinlə mən Xəyal Orucoğlu və düz saatın tamamına qədər birlikdə olacağıq və əlbəttə ki, sizi maraqlandıran sualları cavablandıracağıq. Bildiyiniz kimi, Radyo Vəkil proqramı həftə içi 5 gün yayımlanır və həftənin ilk iş gününün yekununda artıq efirdəyik və sizinlə yenə həmsöhbətik. Bugün də sizinlə danışacağımız mövzumuz, müzakirə edəcəyimiz məsələ və əlbəttə ki, vəkil qonağımız var. Əvvəlcə keçdəlaq qonağımızı sizə təqdim edim. Daha sonra bizimlə necə əlaqə saxlamaq, sualları necə cavablandırmaq olar, bu məsələlərə də bir aydınlıq gətirəcəyik. Bugünkü vəkil qonağımız Vəkillər Kollegiyasının üzvü Aytən xanım Abbasovadır. Xoş gəlmisiniz. Salamlayırıq sizə Aytən xanım. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm Xəyal. Deməli, bir saat ərzində bizə dinləyicilərimizdən gələn suallar olacaq Aytən xanım. Yeri gəlmişkən dinləyicilərimizdən bizi dinləyənlər, eləcə də sosial media hesabından bizi izləyən izləyicilərimiz də öz suallarını yaza bilərlər. Radyo Vəkildə bizim vəkillərimiz, Vəkillər Kollegiyasının üzvü olan hüquqşünaslarımız, qonaqlarımız olurlar. Onlar sizin və bizim suallarımızı cavablandırırlar. Bunun üçün sadəcə olaraq bir mesaj yazmaq lazımdır. Sizi maraqlandıran məsələni ya WhatsApp üzərindən 099 6907 907 WhatsApp nömrəsinə yazılı formada göndərirsiniz və yaxud da ki, hal-hazırda bizi Yurd FM-in və Vaxt Medianın YouTube və TikTok səhifələrində izləmək də mümkündür. Canlı olaraq oradan da suallarınızı yazırsınız, göndərirsiniz. Biz də buradan vəkil qonağımızdan sizin suallarınıza cavab almağa çalışırıq. Və istərdim ki, bugünkü mövzumuzu qısaca olaraq bir giriş edək, daha sonra suallara keçdilər Aytən xanım. Biz bugün qeydiyyatdan istədik, sizinlə belə məsləhətləşdik ki, danışaq. Daimi və müvəqqəti qeydiyyat məsələləri var. Ümumiyyətlə bəzən də görürsünüz ki, xüsusən də rayonda yaşayan kimlərsə Bakıda gəlib işlədiyi müddətdə filan müəyyən bir qeydiyyat məsələlərində problem yaşayırlar. Bax, bugünkü qaydalar da biraz indi müəyyən məsələ elektron qaydada olur və yaxud da ki, müraciətlər əvvəlki formada deyil. Əvvəl misal üçün Daxili İşlər Nazirliyinin, məsələn, hansısa bir polis şöbəsinə də gəlib qeydiyyata düşmək olurdu. Bax, bugün daimi və müvəqqəti qeydiyyat deyəndə nə etmək lazım? Yəni prosedur hardan başlayıb və harda yekunlaşır? Bəli. Çox sağ olun Xəyal mənim suala görə. Deməli, qeydiyyatla bağlı istəyərdim ilk öncə onu bildirim ki, əvvəllər bilirsiniz ki, yəni yaşayış yeri olmayan şəxslər, qeydiyyat ünvanı olmayanlar polis orqanlarında qeydiyyata düşə bilirdilər. Bəli. Hazırda artıq bu praktikada demək olar ki, bu qayda qalmayıbdır və artıq buna icazə verilmir. Yəni ki, mütləq qeydiyyat ünvanı olmalıdır. Bu da təbii ki, bilirsiniz ki, şəhərə axın çoxdur. Bəlkə də bunun qarşısını almaq üçün yəni tətbiq olunubdur. Ola bilər. Bəli, və qeydiyyatla bağlı hazırki dövr üçün yalnız yaşayış yeri üzrə qeydiyyata düşmək mümkündür. Özünün məsələn mülkiyyətində əgər ev yoxdursa, mənzil yoxdursa, hansısa qohumun və s. yəni düşmək mümkündür. Tutalım kimsə rayondan gəlirsə, bəli, Bakıda qeydiyyata düşə bilər hansısa qohumun mənzilinə. Bu daimi bəs müvəqqəti qeydiyyat necə olur? Yəni bəlkə biraz sualı qabaqladım. Bəli, müvəqqəti qeydiyyat bizə yalnız deməli xarici vətəndaşlar üçün nəzərdə tutulubdur. Yəni xarici vətəndaşlar Azərbaycan Respublikası ərazisinə gəldikdən sonra 3 gün müddətində mütləq deməli kiminsə evində yəni olduğunu, həmin yerdə qeydiyyatda olduğunu göstərən sənədlər təqdim etməlidir miqrasiya xidmətinə. Yəni bu olmadıqda artıq şəxs deport oluna bilər. Mütləq yəni 3 gün müddətində şəxs qeydiyyata düşməlidir. Aha. Bəs ümumiyyətlə prosedur hardan başlayır? Yəni məsəl üçün kiminsə evinə qeydiyyata düşmək istəyirsə, birinci hara müraciət etməlidir? Asan xidmətə, ya polis idarəsinə, ya hara? Bəli, mütləq asan xidmətə müraciət olunur, miqrasiya xidmətinə müraciət olunmalıdır ki, qeydiyyatla bağlı, yəni deməli kiminsə evində qeydiyyatda olduğunu əcnəbi vətəndaş sübut etməlidir. Bütün vətəndaşlarımızın nəzərdə, yəni bizim vətəndaşlara münasibətdə onsuz da bilirsiniz ki, şəxsiyyət vəsiqəsi olduqda mütləq qeydiyyat ünvanı göstərilməlidir. Bəli. Yəni qeydiyyat ünvanı olmayan şəxs şəxsiyyət vəsiqəsi hər bir halda ala bilməz. Yəni buna görə də hər bir vətəndaş məcburdur ki, hardasa qeydiyyatda olsun. Amma praktikada əvvəllər polis orqanlarına dediyimiz kimi düşmək mümkün idi. Hazırda bu mümkün deyil. Bəs hardansa harasa düşmək, deyək ki, misal üçün adamın qeydiyyat ünvanı hansısa bir rayondadır, amma indi deyək ki, Bakıya qeydiyyata düşmək istəyir. Bəli. Bunun üçün prosedur nədən ibarətdir? Yəni nə edə bilər, nə etməlidir ümumiyyətlə? Bakıya qeydiyyata düşməklə bağlı hazırda heç bir maneə yoxdur. Yəni ki, şəhərə axının qarşısını almaq üçün bəlkə də gələcəkdə nəsə bununla bağlı planlaşdırmalar ola bilər, amma hazırki dövrdə belə bir maneə yoxdur. Bəli. Və istənilən adam, istənilən yəni mülkiyyətçinin razılığı olduqda kiminsə evinə qeydiyyata düşə bilər. Yəni, Mülkiyyətçinin razılıq məsələsini qeyd edim. Mülkiyyətçinin razılığı olmadan kimisə evinə qeydiyyata düşmək məsələsi bugün faktiki olaraq var.
Yəni adam xəbəri yoxdur, baxırsınız ki, kimsə kiminsə evinə qeydiyyata düşüb və ya qeydiyyata salıblar. Yəni bu qanunla necə tənzimlənir və ümumiyyətlə bu qanunidirmi? Hazırki dövrdə bu mümkün deyil. Yəni praktikada demək olar ki, bu mümkün deyil. Bəlkə əvvəllər hansısa bir bu asan xidmət və yaxud elektron sistemlər olmadığı dövrdə bəlkə nəsə ola bilər, amma hazırki dövrdə bu heç cür mümkün deyil. Yəni mülkiyyətçinin razılığı olmadan, mülkiyyətçi öz evinə aid, mənzilinə aid sənədi təqdim etmədən asan xidmətə və yaxud digər orqanlara heç cür həmin deməli şəxsin evinə və yaxud mənzilinə qeydiyyata düşmək mümkün deyil. Mən sizə real hadisəni deyim. Hardasa təxminən bir ay bundan əvvəl Gəncədə bir küçədə olan yaşayan qonşuları hamını bir-birinin evinə qeydiyyata salmışlar və hamı da səhv düşmüşdü. Deyək ki, misal üçün siz qonşunuzun evindəsiniz, qonşunuz sizin evinizdə və hətta qonşulardan birinin evini satmaq istəyəndə məlum olmuşdu ki, 14 nəfər bir evdə qeydiyyatdadır. Evin ailə üzvləri olmayan adamlar, hamısı da qonum qonşudur. Yəni belə bir proses olmuşdu. Yəni fakt bundan ibarətdir. Ola bilər, bəli. Mən düşünürəm ki, burada hansısa bir yəni qeydiyyat orqanında hansısa problem olubdu. Yəni bəli, yanlışlıq olub. Çünki bunun başqa cür mümkün deyil. Əgər mülkiyyətçinin razılığı olmasa, hazırda heç bir orqan, yəni evinə çünki bilirsiniz ki, qeydiyyat məsələsi elədir ki, yəni məsələn mülkiyyətçi düzdür, qeydiyyatda olan şəxs mülkiyyətçinin iradə ifadəsinə heç bir təsir eləyə bilmir. Nə mənada? Yəni ki, tutalım, mülkiyyətlə bağlı heç bir iddia eləyə bilməz və s. Amma bir faktı da yadımızdan çıxartmayaq ki, məsələn, evdə kimsə qeydiyyatdadırsa, həmin adamın razılığı olmadan evi satmaq olmur. Bax, bu da məsələnin boşluq tərəfində deyək ki, qanunda olan boşluğumuzdur ki, paya düşmür. Misal üçün paya müəyyən bir şəriki olmur. Deyək ki, evin hansısa birisi. Amma satanda ondan fikir soruşmaq lazımdır. Əslində, həmişə mənim də razılaşmadığım bir məsələdir. Əslində, qanunvericiliklə bağlı bu da mənim razılaşmadığım bir məsələdir sizin kimi. Çünki hər bir halda mülkiyyətçinin iradə ifadəsini məhdudlaşdırmaq olmaz. Çünki mülkiyyətçi tam iradə ifadəsini öz mülkiyyətlə bağlı ifadə eləməlidir. Yəni, buna hansısa qeydiyyatda olan şəxs mane ola bilməz. Məsələn, əgər ev mülkiyyətdədirsə və paylı mülkiyyətdirsə, tutalım, evin 2/1 hissəsini şəxs əgər digər payçının razılığı olmadan sata bilərsə, nə üçün bəs qeydiyyatda olan adamın iradə ifadəsinə onu təsir eləsin? Yəni, bu düzgün deyil. Məncə də 0996907 bizim WhatsApp nömrəmizdir. Bu nömrəyə suallarınızı yazılı formada yazıb göndərə bilərsiniz. Eyni zamanda bizə hal-hazırda Yurd FM-in və eləcə də Vaxt Medianın YouTube və TikTok səhifələrində baxan, izləyən izləyicilərimiz də var. Onların da göndərdiyi suallar var. Bir dinləyicimiz yazıb ki, boşanma zamanı uşaq dindirilə bilərmi? Uşağın 7 yaşı var. Belə bir sual ünvanlayıb. Bəli, yaxşı sualdır. Deməli, Ailə Məcəlləsində qeyd olunur ki, 7 yaşdan yuxarı olan uşaq, 7 yaşa qədər ümumiyyətlə uşağın fikri soruşulmur. Çünki az yaşlı hesab olunur və mülki məcəllə ilə də fəaliyyət qabiliyyətsiz hesab olunur. Fəaliyyət qabiliyyətsiz hesab olunan, yəni az yaşlının fikrini soruşmurlar. Təbii ki, məhkəmə onun daha hansı valideynin yanında qalmasının daha düzgün olduğunu müəyyən edə bilər. Amma 7 yaşdan yuxarı isə qeyd olunur ki, fikri nəzərə alınır. Amma bəli, belə bir ifadə var ki, fikri nəzərə alınır, soruşulur fikri. Amma 10 yaşdan yuxarı qətidir. 10 yaşdan sonra, yəni uşaq kimin yanında qalmaq istəyirsə, artıq qərarı özü verir. Bəli, qərarı o verir. Təbii ki, burada da müəyyən istisnalar var. Tutalım, ata və yaxud ana narkomaniya ilə məşğuldursa və yaxud da ki, düzgün olmayan bir həyat tərzi varsa və bu həyat tərzi uşağın tərbiyəsinə təsir edə biləcək bir vəziyyətdirsə, orada yenə də məhkəmənin üzərində iş qalır ki, məhkəmə yenə də bu halları nəzərə almalıdır. Ola bilsin ki, tutalım, valideyn təsir edib uşağın fikrinə 10 yaşdan yuxarı da olsa, yəni bu hallar var, istisna hallar. Amma hər bir halda, yəni ümumi qayda olaraq 10 yaşdan yuxarı uşağın fikri qətidir, nəzərə alınır. 7 yaşdan 10 yaşa qədər fikri nəzərə alınır. Deyir ki, uşaq atanı istəyir. Yəni, belə başa düşdüm ki, atadır yazan bu sualı bizə. Uşaq atanı istəyir, 7 yaşı var. Dindirilərkən bu nəzərə alına bilərmi? Bəli, nəzərə alına bilər. Nəzərə alına bilər. Deyir ki, Mehdabadda bir dinləyicimiz yazıb ki, torpağı var, qazıdır necə çəkim, torpağın çıxarışı da var, əkinçilik təyinatlı da belə anladım ki, qaz çəkmək istəyirəm, torpağın çıxarışı var, amma bunu etmək deyəsən indiki vəziyyətdə onun üçün müşkülə çevrilib. Yəqin ki, mən belə başa düşürəm sualdan ki, kənd təsərrüfat təyinatlı torpaqdır. Torpaqda hansısa bir tikili var. Şəxs yəqin ki, ev tikibdir orada. Əgər evin sənədləri qaydasında deyilsə, yəni evin tikintisi üçün icazə alınmayırsa, təbii ki, qaz çəkməsi mümkün deyil. Torpağın çıxarışı var amma? Torpağın çıxarışı ola bilər, amma torpağın üzərində ev tikmək
etmək üçün mütləq icazə alınmalıdır. Bir nüansı soruşum sizə. Bax, deyək ki, misal üçün adamın torpağı var, kənd təsərrüfatı təyinatlı. Deyək ki, ev tikmir, tövlə tikəcək, məsəl üçün, nə bilim, heyvanlar üçün, əkinçiliklə məşğul olacaq, maldarlıqla məşğul olacaq. Burada yenə də qaz lazım olur da, hansısa bir formada deyək ki, nə bilim, nəyisə hazırlamaq, nəyisə bu işi təsərrüfatı qurmaq üçün. Belə olan halda da mı yəni imkan verilmir, icazə yoxdur qanunvericiliyinə? O halda yəni o göstərməlidir ki, həqiqətən də o kənd təsərrüfat təyinatı məqsədi ilə qazı çəkir. Ora, yəni bunların hamısını göstərəcək, sübut edəcək sənədlər Azərqaza təqdim olunmalıdır və digər qurumlara təqdim olunmalıdır. Yoxsa kənd təsərrüfatlı təyinatlı torpaqda ev tikib icazəsiz ora qazın çəkilməsi təbii ki, mümkün deyil. Hər halda 2023-cü ilin səhv etməmsə oktyabrından bu məsələ qüvvəyə minibdir ki, sənədsiz torpaqlarda və yaxud da evlərdə bu qaz, işıq, su çəkilməsi məsələsi müşküldür. Ev var deyir, 3 otaqlıdır, sadəcə qazı necə çəkin? Bax, o sualın cavabını qanunvericilərə ki, icazə verilmir. Yəni, bəli, hələ ki icazə verilmir. Bəli. Deyir ki, 1990-cı ildə nigaha daxil olduqdan sonra o evə rəsmi şəkildə qeydiyyata düşmüşəm. 1996-cı ildə bu evi kupça şəklində öz adıma keçirtmişəm. Yəni, çıxarış alıb ben anladım ki, onu da qeyd edim ki, bina evidir. Nigaha daxil olduqdan sonra mənimlə nigahda olan qadın Azərbaycanı tərk edib yaşamaq üçün hansısa xarici ölkəyə köçüb. 2005-ci ildə mən məhkəməyə müraciət edərək rəsmi qaydada məhkəmə qərarı ilə nigahımızı pozmuşuq və bir neçə ay sonra, yəni 2005-ci ildə məhkəmə qərarı ilə həmin xanım qeydiyyatdan çıxarılıb. Üstündən rəsmi şəkildə 20 il keçəndən sonra mən öz oğluma evimi bağışlamaq üçün notariusa müraciət etdim. Notarius da mənə deyildi ki, siz bu evi nigah dövründə əldə etdiyinizə görə siz oğlunuza bağışlama edə bilmirsiniz. Çünki bu evi siz nigah dövründə aldığınıza görə xanımın da razılıq ərizəsi lazımdır. Qeyd etmək istəyirəm ki, hal-hazırda bu evdə qeydiyyatda ikinci həyat yoldaşım, oğlum, gəlinim və nəvələrim var və özüm də bu evdə qeydiyyatdayam. Mən bu evi oğluma bağışlamaq üçün hara müraciət etməliyəm? Və baxın görün, yəni adam amma qeydiyyatdan da çıxardıb məsələ burasındadır ki. Burada iş ondadır ki, Xəyal müəllim, qeydiyyat məsələsi önəm kəsb eləmir. Yəni burada kupça çıxarış ola bilsin ki, müəllimin adınadır, yəni qeyd edədiniz müəllimin adınadır. Deyir ki, üzr istəyirəm, notariusda mənə dedilər ki, məhkəmədə nigahın etibarsızlığı qərarını almalısınız. Bəli, deməli burada vəziyyət necədir? Hər bir halda nigah dövründə alınan əmlak ər-arvadın birgə mülkiyyəti hesab olunur və bu deməli mülkiyyətin əmlakın qanuni rejimi hesab olunur Ailə Məcəlləsinə əsasən. Yəni müqavilənin, nigah müqaviləsinin olub-olmamasından asılı olmayaraq nigah dövründə əldə etdiyimiz hər bir əmlak ər və arvadın birgə mülkiyyəti hesab olunur və deməli notarius haqlı olaraq nigah dövründə alındığı üçün, yəni qarşı tərəfin arvadın da razılığını tələb eləyir. Yəni burada sadəcə asan xidmətdə o etibarsızlıqla bağlı deyiblər. Amma bir məsələ var ki, nigahın etibarsız hesab olunmağı elə də asan bir şey deyil. Yəni nigahın etibarsız hesab olunmağı üçün Ailə Məcəlləsinə xüsusi tələblər var. İndi bəlkə də indi ola bilsin ki, müəllim düzgün anlayıb, bəlkə də orada həqiqətən də belə deyiblər, bilmirəm. Yəni ona mən bir məqamı soruşum sizdən, çox üzr istəyirəm. Baxın bu vəziyyətdə adam deyək ki, boşanıb. 20 il bundan qabaq 2005-ci ildə boşanıb və bu həmin o boşanma getdiyi müddətdə adamın yəni evi ilə bağlı mülkü bölgü falan olmalı deyildi əslində həmin vaxt. Baxın, burada necədir? Deməli, qarşı tərəf müraciət edə bilər bununla bağlı. Qarşı tərəf müraciət etməsə belə, yəni həmin dövrdə, nigah dövründə alınan əmlak ümumi birgə mülkiyyət sayılır. Və istənilən vaxtı o evin alqı-satqısı ilə bağlı biz hətta nigahın pozulması olsa belə, yəni nigah pozulur, şəxs yenə də nə vaxtsa o əmlakı satanda və yaxud çünki o nigah dövründə alınmış əmlakdır. Və qanun hesab edir ki, nigah dövründə alınıbsa, yenə də o yarısı deməli qarşı tərəfindir, yəni xanımındır. Və ona görə də nigahın pozulması, yəni o hüququ itirilməsinə səbəb olmur. Başa düşdüm Aydən xanım. Bir digər məsələ burada mənə yenə qaranlıq qalan və dinləyicimizə də əslində gətirdiyi haqlı argument ondan ibarətdir ki, məsələn, deyək ki, xanım evlə bağlı heç bir iddia da qaldırmayıb, 20 ildən sonra bəlkə müraciət etsə böyük ehtimal ki, iddia müddətində keçirdib artıq, düzdürmü? Təxminən. Hətta orada 3 illik üzr istəyirəm müddət müəyyən olunubdur ki, 3 il müddətində əmlakın bölünməsinə bağlı müraciət edə bilər. Edə bilərdi qadın. Bəli. Etməyibsə, amma iddia müddəti orada əmlakın bölünməsi ilə bağlıdır. Yəni etməməyi onun biz baxın nigah dövründə olanda bəlkə 30 il bundan qabaq ev alınıbdı. Nigah dövründə alınıbdı. 30 ildən sonra deyilmir ki, gedəndə yenə də asan xidmətə notarius deyir ki, boşanıb bax artıq. Boşansa belə, yəni nigahın pozulması bəli qanunda belədir. Nigahın pozulması
səbəb olmur o hüququn itirilməsinə. Çünki nigah dövründə alınmış əmlak hesab olunur Bu hansı halda icazə olacaq ondan? arvadın birgə təsərrüfat nəticəsində əldə elədiyi Qadın icazə əmlakdır. versə satmaq mümkün Bəli, olacaq. ancaq xanım icazə versə bağışlaya bilər, sata bilər. Eyni zamanda orada o qeyd elədiyimiz o məsələ istəyərdim ona da aydınlıq gətirim ki, müəllimə deyilib ki, nigahın etibarsız hesab olmasına bağlı. Təbii ki, məhkəməyə müraciət eləyə bilər, amma nigahın etibarsız olması, yəni məhkəmə tərəfindən elə asanlıqla da qəbul olunan bir şey deyil. Nəyə görə? Çünki biz orada nigahın nəyə görə etibarsız hesab olmasına bağlı arqumentlərimizi göstərməliyik məhkəməyə. Sübutlar təqdim eləməliyik. Bu da məsəl üçün nigaha daxil olarkən vacib əhəmiyyətli yanılma ola bilər. Qarşı tərəfin öz hansısa dəri zöhrəvi və yaxud qiç xəstəliyini gizlətməsi nəticəsində nigahın etibarsız hesab olunması məsələləri var. Yəni qarşı tərəfi vacib əhəmiyyətli yanılma olubsa, deməli o zaman ancaq nigah etibarsız hesab oluna bilər. Aldatma nəticəsində bu faktlar təbii ki varsa, yəni əgər bu arqumentləri gətirə bilərsə, müraciət edə bilər məhkəməyə nigahın etibarsız hesab olunsa. Amma yəni düşünürəm ki, o da çıxış yolu deyil. Hər bir halda yəqin ki, xanımı tapıb ondan razılığa gəlməlidir. Deməli, suallarınız varsa yaza bilərsiniz. Dinləyicilərimizdən gələn suallar var. İzləyicilərimiz də sual yazıblar. Suallarınızı yazılı formada göndərin. Səsli mesajlara dinləmə imkanımız olmayacaq ta 50-ci dəqiqəyə qədər. Ona görə də əgər sualınızı yazılı formada göndərsəz daha məqsədə uyğun olardı. Qızıllar bölünürmü əgər hədiyyə deyilsə birgə nigah dövründə əldə olunan qızıldan gedir söhbət? Buyurun. Birgə nigah dövründə deməli olan qızıllarla bağlı qeyd olunur ki, zinət əşyaları istisna olmaqla Ailə Məcəlləsində belə bir tələb var. Qızıl əslində buna yanaşma iki cürdür. Qızıl məsəl üçün ailə qurana qədər xanıma alınan deməli zinət əşyaları o hədiyyə hesab olunduğuna görə onu yəni qaytarılmasını tələb edə bilmərik. Tutaq deyək ki, nişanlı Bu dövrdə hədiyyə deyil. Bəli, qızıl əslində hədiyyə hesab olunur. Bunu deyir ki, alınıb nigah dövründə alınıb, amma kiməsə alınmayıb deyək bəli, ki. onu qeyd eləmək istəyirəm ki, məsələn, nişanlı dövrdə alınan qızıl hədiyyə hesab olunur. Amma nigaha daxil olduqdan sonra qeyd olunur ki, üst geyimləri olsun, paltarlar olsun və şəxsi əşyalarda istisna olmaqla bir dənə orada zinət əşyalarını qeyd edir ki, zinət əşyaları istisna olmaqla. Yəni qızıl bölünən əmlakdır. Nigah dövründə əldə olunan qızıllar bölünür. Bölünür. Bəli. Onlar bölünəcək. Cavab buydu, düzdürmü? Bəli, bəli. Digər bir sual var dinləyicimizdən. Deyir, mən istehsalçıyam, X bir şəxsə xidmət göstərmişəm, 7 ayda qalıq pulumu ala bilmirəm. Kimə və necə müraciət etməliyəm? Polisə yoxsa məhkəməyə? Mənə zəhmət olmasa gedişatı izah edərdiniz. İstehlakçıdır. Çox üzr istəyirəm. Necə deyir sualı? Deməli, sual belədir ki, deyir, mən istehsalçıyam, X şəxsə xidmət göstərib. Bəli. İndi deyir, kimə müraciət etməliyəm ki, pulumu ala bilmirəm? Deməli, mən belə başa düşdüm ki, burada hansısa bir xidmət göstərilmə, müqavilə əgər olubsa, bu hansı formada olubdur? Xidmət müqaviləsi mi bağlanılıb aralarında və yaxud da ki, hansısa bir tikinti ilə, məsəl üçün, evin tikintisini başa çatdırmaqla bağlı podrat müqaviləsi ola bilər. Onun sualı daha dəqiqləşsə yaxşı olardı. Amma hər bir halda əgər xidmət müqaviləsi varsa, tərəflər arasında məhkəmə, ancaq məhkəmə qaydasında. Çünki istənilən müqavilədə qeyd olunur ki, ilk öncə tərəflər razılığa gəlirlər öz aralarında, əgər münaqişə yaranarsa, əgər münaqişə həll olmayacaq dərəcədədirsə, o zaman məhkəməyə xidmət müqaviləsinə müraciət edə bilər. Aydındır. Deyir ki, bir dinləyicimiz soruşur ki, nigah olan vaxtı avtomobil almışdım. Boşanandan sonra borcum olduğu üçün satmışam. Nə ola bilər? Yəni iddia falan qaldırıla bilərmi? Nigah dövründə avtomobil alıbsa, alıb, boşanandan sonra da satıb, borcunu bağlayıb. Əgər xanım 3 il müddətində iddia qaldırarsa, indi yəqin ki, sual ünvanlayan bəydir. Xanım əgər 3 il müddətində boşanmadan sonra iddia qaldırsa, deməli, bəy maşının satdığı qiyməti yarısını xanıma verməlidir pul şəklində. Bəli. Belə siz bir diqqətli olun, görün, bu məsələ qalxmasın məhkəmədə. Deyir ki, mən babamın yanında yaşamışam rayonda, övladları Bakıda yaşayır, rəhmətə gedib. Babası yəqin ki, onu nəzərdə tutur. 2005-ci ildə ondan qalan evdə mən yaşayıram. Ona necə çıxarış ala bilərəm? Varisləri də var. Deməli, burada vərəsəlik qaydasında şəxs vəfat edirsə, ilk növbədə onun deməli vərəsələri onun evladları olur. Deməli, birinci dərəcəli qanuni vərəsələr var, bilirsiniz ki, deməli
ata, ana, Övladlar. övladlar, bir də deməli yoldaşı onun birinci dərəcəli varisləri hesab olunur. Əgər deməli nənə sağ deyilsə və yaxud da deməli ancaq övladlar hamısı sağdırsa, təbii ki, o halda yalnız övladların vərəsəlik şəhadətnaməsi almaq hüququ yaranır. Çünki nəvələrin yalnız o halda hüququ yaranır ki, deməli nəvənin atası və yaxud anası vəfat etsin. Vəfat edirsə, o zaman nəvənin atanın ana nəvəzinə vərəsə olmaq hüququ yaranır. Bəli. Bu halda vərəsəli yaxşıdırmaq, hər tərəflər, bütün vərəsələr o da daxil. Belə edə bilər. Deməli, əgər həqiqətən də nənə babanı, təbii ki, indi biz burada mentalitet qaydalarını nəzərə alırıq. Əgər nənə babaya baxıbsa, nəvə və bu zaman deməli digər evladlar razıdırsa, onlar ilk öncə vərəsəlik şəhadətnaməsini qəbul eləməlidirlər, mirası qəbul edirlər. Sonra hər biri öz payını bağışlaya bilərlər deməli nəviyə. Ancaq bu formada o evə deməli öz adına kupça ala bilər, çıxarış ala bilər. Deyir ki, atam ölməmişdən mənə həyətdəki evin birini mənə bağışlama ilə adıma keçirtmişdi. Atam deyir, öləndən sonra xəbərim olmadan bibilərim məni məhkəmə qərarı ilə bağışlanmanı ləğv etdiriblər və ümumilikdə deyir, həyət evlərini deyir, adlarına keçirdiblər. Və o evdə deyir, nənə babam öləndən sonra atamın adına keçmişdi. Yəni baba mirasıdır. Məhkəməyə vermişəm, amma yenə də öyrənmək istəyirəm ki, ümumiyyətlə bu doğrudurmu, prosedur bu cür olması? Təbii ki, əgər bağışlanma müqaviləsi varsa, hər şey öz qaydasındadırsa, bibilərin ümumiyyətlə onu məhkəməyə verməsi və yaxud da ki, əmlakdan pay tələb eləməyin heç bir qanun əsası yoxdur. Çünki bağışlama artıq o deməkdir ki, şəxs öz sağlığında özünə aid olan mülkiyyəti bağışlayır kiməsə. Biri var vərəsəlik qaydasında, o mübahisələndirilə bilər hardasa. Vərəsəlikdə də evlada qarşı digər evladlar mübahisə, bibi yox. Bibi o vaxt ola bilər ki, onlar ikinci, üçüncü dərəcə artıq hesab olunurlar da vərəsəlikdə. Yəni bibinin burada hansısa bacı qardaş ümumiyyətlə ikinci dərəcə hesab olunur. Əgər o da ümumiyyətlə mülki məcəlliyə əsasən vərəsəlikdə birinci dərəcə yoxdursa, o zaman ikinci dərəcə keçir. İki yoxsa üçə keçir və s. bu qaydada gedir. Və burada da düşünürəm ki, nəysə bir yəni doğru olmayan bir məsələ var. Təbii ki, indi işin hallarını dəqiq bilmirik. Amma hər bir halda bağışlama müqaviləsi varsa, heç kəs heç nə edə bilməz buna bağlı. Hələ nəzərə alsaq ki, əgər babanın ev atanın adına keçibsə rəsmi olaraq, ondan sonra bibi necə çıxa bilər ortalığa? Mümkün deyil, yəni bu mümkün olası bir şey deyil. Bir digər sual var. Deyir ki, dinləyicimiz soruşur ki, deməli, birgə nigah dövründə 99 il etibarnamə ilə ev alınıb, boşanandan sonra ev satılıb, pul bölünməlidirmi? Yəni prosedur necə olur? 99 il etibarnamə ilə mən belə başa düşürəm ki, o yəqin ki, bələdiyyə torpaqlarından söhbət gedir. Bəli, bələdiyyə torpaqlarında 99 il müddətində o mülkiyyət hesab olunmur. Bələdiyyənin əgər torpağıdırsa, onun üzərində tikilən ev 99 il ərzində bizə məxsus olur. Və 99 ildən sonra o keçir bələdiyyənin mülkiyyətinə. Və o dövrdə əgər biz onu özəlləşdirməmişiksə, təbii ki, bizə aid olmayan, ümumiyyətlə bələdiyyə torpaqları, bələdiyyə aid olan torpaq olsun və yaxud da onun üzərində tikilən ev olsun, bunlar heç vərəsəlik qaydasında da keçmirlər. Yəni nigah dövründə də təbii ki, boşanma olanda necə olur onların talibi? Boşanma olanda, yəni o sadəcə orada qiymətləndirmə olacaqdır. Çünki o əmlakin, yəni kiməsə məxsus olmasını mübahisələndirmək mümkün deyil. Əgər biri qeydiyyatdan çıxarılırsa, ondan necə xəbər tuturlar? Yəni nəsə bildiriş göndərilir, ya necə? Bunu zəhmət olmasa soruşur. Qeydiyyatdan çıxanda xeyr, heç bir bildiriş göndərilmir. Sadəcə yəni bununla bağlı elə bir sistem yoxdur ki, hazırdakı qeydiyyatdan çıxma ilə bağlı bildiriş gəlsin şəxsə. Sadəcə çox üzr istəyirəm, orada bir nüans var. Mülkiyyətçinin şəxsi çıxartması qeydiyyatdan belə bir hal mümkündür. Mülkiyyətçi əgər çıxardırsa, deməli bununla bağlı məhkəməyə müraciət edir. Birinci şəxsin özünə təbii ki, razılığa gəlməyə çalışır. Əgər şəxs çıxmırsa, məhkəmə qaydasında. Məhkəmə qaydasında da ilk növbədə polisə müraciət olunur. Polis imtina məktubu verir və bu imtina məktubundan sonra biz müraciət edirik məhkəməyə ki, bəs deməli şəxslərin evdən qeydiyyatdan çıxarılmasından bağlı. Bu halda məhkəmə bildirişi gələ bilər. Ancaq belə mümkündür ki, yəni sizi mülkiyyətçi məhkəməyə veribdir. Deyir ki, ana xaricə gedirsə alimenti icraya ərzə ilə dayandıra bilərikmi?
Aha. Deməli, burada belə bir məsələ var. Alimenti çox insanlar elə hesab edirlər ki, aliment valideyninin iradəsindən olan bir şeydir. Burada həmişə ana, ata, bizdə ümumiyyətlə belədir. Hər kəs öz prinsipinə salır, ata da, ana da. Amma əslində aliment uşaq üçün verilən bir şeydir. Yəni, uşağın yaşaması üçün verilən bir şeydir. Minimum onun yaşama deməli, xərclərini ödəyir. Və ola bilsin ki, valideyn, ana xarici ölkəyə gedəndə bəzən adətən praktikada hansı hallara rast gəlirik? Ana xarici ölkəyə gedəndə atadan icazə almaq istəyir. Atanın icazə verməsi üçün, bəli, bu halları çox görürük. Atanın icazə verməsi üçün deyir ki, alimentdən imtina edirəm, amma burada heç kəs yaddan çıxartmasın ki, o imtina məktubu, yəni hüquqi bir sənəd deyil. Yəni, çünki o uşağa ayrılıq bir məbləğ olduğuna görə, bəli, istənilən vaxtda ana bununla bağlı təzədən, yəni ərzəni bərpa edib və keçmiş dövrdə olan alimentləri də tələb edə bilər. Maraqlıdır. Ona görə də belə məsələlərdə demək ki, diqqət olmaq lazımdır. Deyir, evin və torpağın sənədi bələdiyyədir, amma 7 ildir rəsmi həmən evdə qeydiyyatımız var. Bələdiyyə sənədinin maraqlıdır ki, necə qeydiyyat var. Evə çıxarış ala bilərikmi? Ev Bilgəh qəsəbəsində yerləşir. 2016-cı ildən bu evdə yaşayırıq. Ev görünür ki, torpaq bələdiyyənin torpağıdır. Ev isə xüsusi mülkiyyət kimi olubdur ki, onlar kopca çıxarış ala biliblər. Mən belə başa düşdüm. Yəni, o əgər qeydiyyata düşməklə bağlıdırsa, bununla bağlı asan xidmətə müraciət edəcəklər. Təbii ki, biz işin hallarını və o deməli torpağın statusunu, vəziyyətini bilmədiyimizə görə konkret deyə bilmərik. Bununla bağlı asan xidmətə daşınmaz əmlaka müraciət edirlər və baxılır fərdi qaydada. Əgər deməli həqiqətən deməli bəyin qeyd etdiyi kimi deməli kupça çıxarış alınıbsa, o zaman qeydiyyata düşə bilərlər. Bəli. Yəni buna görə gərək fərdi qaydada məhkəməyə, daha doğrusu asan xidmətə daşınmaz əmlaka müraciət olunsun. 0996 907 907 bizim WhatsApp nömrəmizdir. Suallarınızı yazın, göndərin, biz burada səsləndirək. İndi radioda reklama ayrılacaq, amma sosial şəbəkələrdə suallarınızı göndərə bilərsiniz. Dərhal cavablandıracağıq və qaydandan sonra WhatsAppdan gələn sualları da cavablandıracağıq. Yurd FM-in və Vaxt Medianın YouTube səhifələrində hal-hazırda bizi izləmək mümkündür. Radyo Vəkil Ayten Abbasova, Radyo Vəkildə bugün bizim qonağımızdır. Suallarınız varsa bizi ünvanlaya bilərsiniz. İkinci reklam blokunda dinlədik və adətən bu o vaxt olur ki, verilişimizin sonuna yaxınlaşın, amma bir veriliş hardasa bir 5-10 dəqiqə yəqin ki, uzatmalı olacaq. Bugün biraz gec başladığımıza görə. Dinləyicilərimizdən gələn suallar da var. Onları da çalışacağım ki, səsləndirək və dinləyicilərimizi maraqlandıran cavabları alaq. Ayten xanım, bir sual ünvanlayıb dinləyicimiz bizə sosial media hesabından yazıb ki, nigahdan əvvəl alınmış mənzilə həyat yoldaşım qeydiyyata salınıb. İndi evi satarkən onun icazəsi tələb olunurmu? İcazə üçün yüksək məbləğ tələb edir ki, pul ver, icazə verim. Belə başa düşdüm ki, xanımla elə bir indi ayrılıb, belə anladım haradasa. Burada artıq nigahdan əvvəl sonra olmağın bir önəmi qalmır. Çünki qeydiyyatdır artıq. Yəni, qonşunu belə qeydiyyata salmaq olarsa, yəni burada artıq nigah önəmini kəsb eləmir. Özü nigahdan əvvəl alınmış evdən gedir söhbət. Fərqi yoxdur. Yəni, əgər qeydiyyata salmışıqsa kimisə, evdə artıq həmin adam bizlə bərabər yəni, hüquq sahibi olur. Necə? Biz əgər evi satmaq istəyiriksə, mütləq deməli razılığını. Mən məsləhət görərdim ki, yəni yüksək məbləğ tələb edirsə, sadəcə məhkəmə qaydasında, yəni hansısa vəkilə müraciət edir və yaxud da ki, özü məhkəmə qaydasında mülkiyyətçi kimi şəxsi qeydiyyatdan çıxarsın. Şəxsi qeydiyyatdan çıxarsın və ondan sonra da evi... Çünki bu istifadəyə səbəb olur. Adətən bu qeydiyyatda olan adamların və sonra da insanlar qeydiyyətsizlikdən şikayətlənirlər ki, qohum əqrabadan heç kim adamı qeydiyyata salmaq istəmir. Hər halda yəni. Niyə görə bəli qeydiyyata salmaq istəsinlər ki? Çünki artıq bu problemləri insanlar cəmiyyətdə görür və başa düşürlər ki, özünə niyə problem yaratsın. Bəli. Bir dinləyicimiz soruşur ki, deyir, qızımın martda 18 yaşı tamam olur. Hal-hazırda kollecdə təhsilini davam etdirir. Alimenti təhsil qurtarana qədər uzatmaq mümkündürmü? Yaxşı, maraqlı sualdır. Deməli, 18 yaş tamam olduqdan sonra artıq 18 yaşa qədər qanun uşaq hesab edir və uşağın üzərində də hüquqlar valideynin, yəni himayəsində olan valideynin, yəni ananın və yaxud da atanın yanındasa atanın himayəsində hesab olunur deyə. Deməli, hüquq onun üzərində olur. Yəni alimentin artırılmasından, indeksasiyasından bağlı və digər halları hətta hesaba da köçürüləndə himayəsində olan valideyn hesabına köçürülür. Amma 18 yaş tamam olduqdan sonra artıq şəxs özü müstəqil, tam fəaliyyət qabiliyyətli olduğuna görə bununla bağlı artıq məhkəməyə uşaq
uşaq deməyək, 18 yaş tamam olmuş şəxs özü verə bilər. Yəni artıq deməli qanunda belə bir icazə var ki, əgər ali təhsil alırsa şəxs, ali təhsil aldığı dövrdə deməli ataya alimentlə bağlı tələb qoya bilər, amma bunu artıq ana yox, uşaq özü eləməlidir. Deyir ki, ana ailə qurub, uşaqları da götürüb orada yaşamağa gedirsə, deyir, mən gələnə kimi alimenti dayandırım. Yəni, xaricə yaşamağa gedirsə, dayandırıram. Belə bir halda mümkündür. Əvvəl o sual vermiş də davamını yazıb dinləyicimiz. Bəli. Mən elə düzgün təxmin eləmişdim. Çünki bu hallar çox görürük. Deməli, adətən ana xarici ölkəyə gedəndə, yəni belə bir jest eləyir. Ataya belə desək ki, yəni mən alimentdən imtina edirəm, sən də icazə ver, xarici ölkə aparım. Qarşılıqlı razılığa gəlirlər. Burada da düşünürəm ki, yenə edə bilər təbii ki, amma bunu da yaddan çıxartmayaq ki, yəni o imtina etmək, yenə deyirəm, o aliment hüququnu dayandırmır. Və istənilən vaxtda əgər ana istəsə, o deməli ana və icra məmuru o alimentlərin ödənilməsini həmin aylar üzrə tələb edə bilər. Bir dinləyicimiz soruşur ki, boşanmışam, 2 övladım var, 18 yaşları tamam olub övladlarının da. Varislərim deyir, kim sayılır? Keçmiş yoldaşım, uşaqlar ya heç biri. Sonradan yenidən ailədə qurmuşam. Deməli, şəxs əgər nigah pozulması olubsa və yenidən ailə qurubsa, onun varisləri hesab olunur. Keçmiş evladlar, keçmiş evlad deyəndə, keçmiş deyəndə yəni düzgün çıxmır. Yəni əvvəlki nigahdan olan evladları, bəli, ilk nigahdan olan evladları və deməli yeni həyat yoldaşı, bir də uşaqları. Əgər ata-ana sağdırsa, onlar da deməli birinci növbəli vərəsələr hesab olunur qanun üzrə. Bir maraqlı sual daha var. Deyir, mən övladım 18 yaşına kimi aliment ödəmişəm. Mən indi oğlumdan aliment tələb eləyə bilərəmmi? Maraqlıdır. Bəli, qanunda atanın, ananın da evladdan aliment tələb eləmək hüququ var. Təbii ki, deməli, alimentlə bağlı məhkəməyə müraciət edə bilər və alimentin təyin olunmasına nail ola bilər. Çünki qanun buna birbaşa icazə verir. Necə ki, atanın, ananın uşağa aliment ödəmək deməli vəzifəsidir. Uşaqların da öz valideynlərinə, təbii ki, orada da valideyn öz əmək qabiliyyətinin olmamasını və yaxud da ki, işləyə bilməməsini və digər halları, sağlamlıq səhhəti ilə bağlı məsələlər sübut edən sənədlər təqdim etməlidir məhkəməyə. Bir maraqlı sual daha var. Deyir ki, atadan aliment üstəgəl kirayə pulu da tələb etmək mümkündürmü ana tərəfindən? Deyək ki, misal üçün ana deyək ki, məsələn, kirayə pulunu verə bilmir. Üstəgəl deyir ki, hələ kirayə pulunudur da alimentin üstündə. Bu qanunvericilikdə mümkündürmü yəni? Xeyr, qanunvericilikdə belə bir şey yoxdur. Qanunvericilik ancaq rəsmi olaraq alimenti müəyyənləşdiribdir. Amma bizim deməli yaşayış qaydalarına uyğun olaraq əgər uşağın yaşayış yeri yoxdursa və yaxud da ki, ata uşağa yaşayış yeri verməyibsə, özü yəni könüllü olaraq bunu edə bilər. Amma bununla bağlı heç bir vəzifəsi yoxdur. Alimentdən başqa heç bir vəzifəsi yoxdur. 099 907 907 bizim WhatsApp nömrəmizi bir dinləyicimiz soruşur ki, boşanmışam, maşın satılarsa, boşanıb artıq, maşın satılarsa 1-2 ay sonra boşanarsa, yəni satıldıqdan 1-2 ay sonra həmin satılan maşından qarşı tərəf pay istəyə bilərmi? Bəli. Nigah dövründə alınan istənilən əmlakdan, bəli, 3 il müddətində ər və arvad pay istəyə bilər. İddia müddəti 3 ildir. 3 ildir. Bəli. Yəni mən maşını tutaq ki, misal üçün deyirəm, mən bir adamdan avtomobil almışam, pulunu da ödəmişəm, adıma keçirtmişəm. Bir də baxıram ki, bunlar sən demə ər-arvad boşanıblar. İndi xanım deyib orada iddia qaldırıb. Mən nə oldum onda, bəs mənim pulum hara getdi? Orada siz vicdanlı alıcı hesab olunursunuz. Çünki sizin yəni bilməmisiniz. Amma bir məsələ var ki, qanunvericilik deyir ki, vicdanlı alıcı olsanız da sizə münasibətdə yox, sizdən aldığı pulun yarısını arvadına vermək məcburiyyətindədir. Orada sizlik, yəni bir məsələ yoxdur. Alan adam üçün bir məsələ yoxdur. Çünki siz əgər bilsəydiniz ki, bunun arvadının pay hüququ var, amma məsələn o sizə desəydi ki, mən sənə biraz aşağı qiymətə satacağam bunu, burada yoldaşımın da pay hüququ var, siz onu bilə-bilə alsaydınız vicdansız alıcı olur. Yox, əgər bilməyərək almışsınızsa vicdanlı alıcı olaraq heç bir deməli sizin üçün orada borc yaranmır. Sadəcə şəxs məhkəmənin təyin elədiyi, məhkəmə təbii ki qiymətləndirmə edir, maşının neçəyə satıldığını müəyyənləşdirir, notariusdan, dövlət orqanlarından və ondan sonra artıq deməli həmin maşının yarı qiymətini yoldaşına vermək üzərinə vəzifə olaraq qoyur. Bir dinləyicimiz soruşur ki, boşanma bir tərəfli ola bilərmi? Boşanma ümumiyyətlə
Təbii ki, iki tərəfli də ola bilər, hər iki tərəfin razılığı ilə və bir tərəfli də ola bilər. İki tərəfli olanda deməli hansı hallarda mümkündür? Yalnız uşaqlar, yetkin yaşına çatmayan uşaqlar olduqda, Bəli. deməli şəxs asan xidmətə hər iki tərəf müraciət edir və bununla da nigahın pozulması baş verir. Bir ay müddətinə ərizə yazırlar və bir ay müddətinə nigahın pozulması həyata keçirilir. Ancaq uşaqlar varsa, yetkin yaşına çatmayan, 18 yaşına çatmayan uşaqlar varsa, hər bir halda hər iki tərəf razı olsa belə məhkəmə qaydasında olmalıdır. Bir tərəfli olduqda isə şəxs deməli mediasiyadan keçdikdən sonra müraciət edir məhkəməyə və bir tərəfli qaydada cavabdehin gəlib gəlməməsindən asılı olmayaraq nigahın pozulması həyata keçirilə bilər. Ərimin icazəsi olmadan evi kiraya verə bilərəmmi? Ayrı yerdə yaşayır. O evi istəyir ki, kiraya versin. Xanım belə başa düşdüm ki, həyat yoldaşının icazəsi olmadan evi kiraya vermək istəyir. Bu mümkündür ümumiyyətlə? Əgər çıxarış xanımın adınadırsa, bəli, mümkündür. Yəni əgər çıxarış xanımın adınadırsa, mülkiyyətçi olaraq xanımdırsa, nigah dövründə əldə olunmuş əmlak yalnız deməli nigahın pozulması və yaxud bununla bağlı hansısa bir mübahisə olduğu vaxt mümkündür. Yəni əgər yoldaşı o kirayədən əldə olunan vəsaitlərin bölünməsinə bağlı hansısa bir mübahisə yaratmırsa, yəni xanım kirayə də verə bilər və deməli bununla bağlı heç bir problem yox. Bir dinləyicimiz də soruşur ki, deyir, ana uşağı göstərmirsə aliment verilməyə bilərmi? Təbii ki, ananın uşağı göstərməməsi qanunla yəni düzgün olmayan bir şeydir. Çünki əgər atanın aliment vermək vəzifəsi varsa da, eyni zamanda uşaqla görüşmə hüququ var. Bəli. Və əgər uşaqla görüşmə hüququnu deməli ana məhdudlaşdırırsa, bununla bağlı ata icra məmuruna müraciət etməlidir və deməli icra məmurunun vasitəsindən uşaqla görüş əldə etməlidir. Boşanmadan 3 il keçib, cehiz davası eləyə bilərəm? Aha, çox maraqlı sualdır. Cehiz yəqin ki, belə başa düşürəm ki, qarşı tərəfin evində qalıbdır. Ona görə də var. Cehizlə bağlı ümumiyyətlə cehiz deməli nigah dövründə əldə olunmuş əmlak hesab olunur. Yəni hər iki tərəfə aid olan bir şeydir. Sadəcə cehizin çıxarılması cehiz əgər orada qalıbsa, onun çıxarılmasına bağlı istənilən vaxtı şəxs müraciət edə bilər. Hətta onunla bağlı vaxtında çıxartmaq üçün müvəqqəti təminat tədbiri də edə bilərdi. Yəni cehizin qırılmaması üçün və yaxud zədələnməməsi üçün. Çünki boşanma hallarında belə hallara rast gəlirik, qəsdən və s. prinsipə nəsə eləyənlər olur. Ona görə də deməli hər bir halda çıxartmaq mümkündür. Bir dinləyicimiz soruşur ki, aliment verən uşaqlarla görüşü, yəni ata tərəfdən, yəni aliment verən tərəf uşaqlarla görüşü həftənin 6 bazar və tətil günlərində yanında qalmaqla tələb eləyə bilərmi? Yəni uşaqlar mənim yanımda qalsınlar, gecələsinlər. Bəli, bu məhkəmə deməli mübahisəsi zamanı həll olunur. Yəni hər bir boşanma olanda, 18 yaşına çatmamış uşaq olanda məhkəmə ailə məcəlləsinə əsasən təkcə şəxslərin boşanması işinə baxmır. Uşaqların kimin yanında qalma məsələsi həll olunur. Ata ilə görüş məsələsi həll olunur. Əgər ata sırf bununla bağlı hansısa bir gün, saat təyin eləmək istəyirsə, bəli, bununla bağlı məhkəmədə deyə bilər. Boşanma zamanı deyə bilər ki, məsəl üçün mən istəyirəm həftənin bu günləri mənə mane olunmasın. Məhkəmə qaydasında olmayıbsa, artıq boşanma həyata keçibsə, icra məmurundan həll edə bilər. Yəni icra məmuruna bildirə bilər ki, mənim məsəl üçün həftənin sonları ancaq uşaqları götürmə imkanım var və ana əgər buna mane olursa, təbii ki, bununla bağlı razılığa gəlmək üçün icra məmuru köməklik eləməlidir. Bir dinləyicimiz artıq bir neçə dəfə eyni sualı yazır, mən diqqətimdən qaçır. Deyir ki, şifahi evladlığa götürülən uşağın vəfat etmiş, yəni ata və ana deyə, atalıq və analıq deyək də, hansı ki, onu evladlığa götürüb saxlayıblar. Şifahi olaraq bütün şeylər olub, evladlığa götürüb saxlayıblar. İndi deyir ki, onun mülkünü necə özü adıma keçirdim? Çünki faktiki olaraq onların övladı olaraq məni böyüdüblər, amma şifahi şəkildə, yəni rəsmi qaydada deyil. Bunu ada keçirtmək mümkündürmü? Aydındır. Deməli, burada əgər kağız üzərində, yəni sənədləşmə üzərində övladlığa götürmə olmayıbsa və heç bir vərəsəlik üzrə, qanuni vərəsəlik üzrə heç bir deməli dərəcəyə düşmürsə şəxs, ola bilsin məsələn bacısının oğlu ola bilər, qardaşının oğlu ola bilər və s. Əgər bu dərəcələrdən heç birinə düşmürsə, təbii ki, bunun heç bir əhəmiyyəti olmayacaqdır. Belə olan hallarda adətən evladlığa yəni şifahi qaydada da olsa, yəni sənədləşmə olmadan evladlığa götürən adamlar öz sağlığında
bağışlamalıdır əmlakını. Aha. Bəli, çünki sağlığında bağışlanmayıbsa vərəsəliyə düşmür bu. Amma bir dənə istisna odur ki, əgər o qohumluq dərəcələrinə vərəsəlikdə həmin o xətlərə düşürsə, düşmürsə artıq bununla bağlı. Hətta saxlamış olsalar belə, yəni o böyüdüb boya başa çatdırmaq və bunun dəlilləri, sübutları olsa belə onun övladı sayılmayacaqmı yəni? Burada çox əsas məsələ nədən ibarətdir? Əgər şəxs öz sağlığında vəsiyyətnamə yazmayıbsa, artıq vəsiyyətnamə yoxdursa, yəni biz şəxs öldükdən sonra hansısa notariusa gedib vərəsəlik şəhadətnaməsi almaq istəyəndə ilk növbədə onlar baxırlar, şəxsin sağlığında vəsiyyətnamə olub yoxsa yox. Əgər vəsiyyətnamə yoxdursa, artıq o deməkdir ki, qanun üzrə vərəsəlik işə düşür. Və qanun üzrə vərəsəlikdə əgər evlad yoxdursa, yoldaş yoxdursa, ata-ana yoxdursa, keçir ikinci dərəcəyə, bacısı, qardaşı, onlar yoxdursa bacı, qardaşın uşaqları və digər bu formada davam edir. Yəni onlar yoxdursa artıq, heç kimi yoxdursa şəxslərin, bundan sonra bəlkə yəni həmin şəxsin hansısa bir formada məhkəmə qaydasına müraciət edib, onlara özünün baxdığını sübut edib, hansısa bir formada bəlkə adına keçirdə bilər. Amma belə düşünürəm ki, mümkün deyil. Çox maraqlı məsələdir. Deyir, hal-hazırda onların evində yaşayıram. Yəni o şəxslər hansılar ki, onu himayə ediblər, ata-ana kimi böyüdüblər bizim izləyicimizi və amma evi rəsmiləşdirib adına keçirmək deyirsiniz ki, belə biraz müşkül məsələdir. Müşkül məsələdir, əgər digər vərəsələr varsa. Digər vərəsələr varsa. Onu müəyyənləşdirmək lazımdır ki, həqiqətən də o ev onların adınadırmı, həmin o böyüdən ata-ananın və onun digər qanuni vərəsələri kimlərdir? Yəni bacı, qardaş, çünki bunlar avtomatik olaraq qanuni vərəsədir. Və burada ancaq çıxış yolu olaraq bir hal görürəm mən. Onun digər qanuni vərəsələri bağışlama, vərəsəni qəbul edib, mirası qəbul edib, ona bağışlaya bilərlər. Deməli, bir dinləyicimiz də bizə yazıb ki, deyir ki, deməli, ata-baba nənədən qalan mülkdür. Deyir, bağışlanma ilə adıma keçirtmişdim, amma bibim deyir, əlimdən aldı. Atam da deyir, vəfat edib. Bağışlanmanı ləğv etmək ümumiyyətlə mümkündürmü? Yəni, mənə bağışlamışdılar, amma bibim gedib ləğv etdirib və nənə-babadan qalma yurtdur. Buyurun. Burada düşünürəm ki, deməli, bayaq bu sual verilmişdi, səhv eləmirəmsə xəyalımdan. Eyni sualdır. Eyni sualdır. Çünki niyə görə? Burada biraz sual dəyişik formada verildi. Ola bilsin yenidən yazıldı. Ola bilər, ola bilər. Burada məsələ nədən ibarətdir? Babanın mülkü olubsa, ola bilsin ki, atanın hansısa bir formada o mülkiyyəti ələ keçirilməsində nəsə bir indi dəqiq bilmir işin hallarını belə deməyimiz düzgün olmaz. Hansısa bir bəlkə saxta yollarla və s. babanın və yaxud nənənin əlindən mülkiyyət alınıbdır və bibinin çünki burada dövrəyə gəlməsi xeyr, bibinin razılığı önəmli deyil. Onun ola bilsin ki, məsələn, nənənin babanın iradəsinin ziddinə ata onlara zorla bağışlatdırma elətdirib və hazırda onu da sonra oğluna bağışlayıbdır. Belə olan halda bibi nəyəsə əsaslanıb verib məhkəməyə. Mən düşünmürəm ki, artıq bu sual ikinci dəfə gəldiyinə görə düşünürəm ki, burada hansısa bir məsələ var. Konkret işin hallarını təbii ki, bilmirik. İşin hallarını bilsək tam deyə bilərik ki, burada nə baş veribdir. Çünki ola bilməz ki, bibi heç bir əsas olmadan bağışlanmanın ləğvi ilə bağlı məhkəməyə müraciət eləsin. Və bağışlama bir tez ləğv olunsun. Nəsə olubdur. Bəli, mümkün deyil. Yəni görünür ki, orada hansısa aldatma, etibardan sui-istifadə etmə halları olubdur nənəyə babaya qarşı və bibi də bunu bildiyi üçün yenə də bu bir fərziyyədir bizim dediyimiz. Biz işin hallarını dəqiq bilmədiyimiz üçün yenə də deyə bilmərik. Qısa bir neçə cavablar istəyəcəm. Çox üzr istəyirəm Səmətə xanım. Deməli, çünki gələn bir neçə sualımız da var. Mən biraz da uzatdım verilişin vaxtını çünki biraz gec başladıq. Deyir ki, ayrılandan sonra alınan, tikilən nəyəsə qadın şərik ola bilər. Ayrılandan sonra. Ayrılandan sonra nikah əgər pozulması rəsmi qaydada baş veribsə, heç bir deməli əmlakın bölgüsündən söhbət gedə bilməz. Ata evi oğluna keçməsi üçün, ata evini oğluna keçirməsi üçün digər vərəsələrin də iştirakı olmalıdırmı? Deməli, qanunda şəxs özü mülkiyyətçidirsə, sağlığında öz mülkiyyətinə aid istənilən sərəncamı verə bilər. Bununla bağlı heç kimin razılığı tələb olunmur. Bir dənə ər-arvad deməli, nikah dövründə alınmış əmlakdırsa, bağışlama eləyirsə, hətta evladına belə bağışlama eləyirsə, ər-arvadın icazəsini almalıdır ki, oğlumuza bağışlayayım. Qalan bütün hallarda heç kimin icazəsi lazım deyil. Mülkiyyətçi olaraq tam sərbəst öz iradəsini ifadə edə bilər.
Aydındır. Bir digər sual var. Deyir, 14 yaşlı uşaq anada qalsa da icrada atada qaldı. Yəni belə danışıq əsnasında getmədi. Həmin qərar deyir indi ləğv edilir. Bu nə dərəcədə doğrudur? Uşaq atada qalıb, ya 14 yaşında Anada uşaq. qalırmış, icrada isə atanı seçib və getməyib anasına, belə anladım ki. İndi deyir həmin o qərar, yəni atada qalmaqla bağlı uşaq qərar verib, amma o qərarı ləğv ediblər. O qərarın ləğv olunması görünür ki, məhkəmə qərar verməyibdir. Məhkəmə əgər uşağın ananın himayəsində qalması ilə bağlı qərar qəbul edirsə və ata hansısa, mən bu hallarla rastlaşmışam, ata hansısa bir üsulla uşağı ələ alıb və s. uşaq ora gedəndə yanında saxlayırsa, bunu bütün atalar bilməlidir ki, bu düzgün deyil. Çünki məhkəmə əgər himayəyə anaya veribsə, bunu yalnız qanun yolundan məhkəməyə yenidən sənədləri təqdim edib, uşağın öz iradəsini yenidən ifadə edilməsi üçün şərait yaratmaq lazımdır. Amma ananın himayəsində qalıb, yəni atanın amma faktik olaraq yanında qalması, bu gələcəkdə ata üçün də problemlər yarada bilər. Çünki və həmin ana üçün də problemdir. Məsəl üçün atanın yanında uşağın başına bir iş gəlsə, ana məsuliyyət daşıyır. Çünki ananın realda ananın himayəsində görsənir qərarda. Buna əgər belə bir hal varsa, uşaq da ata ilə qalmaq istəyirsə, mən məsləhət görərdim ki, məhkəməyə yenidən sənədləri təqdim edib uşağın himayəçiliyini dəyişdirmək lazımdır. Son bir sualı səsləndirəcəm. Uşaq varsa deyir, hər iki tərəf boşanmaya razıdırsa, bir ay müddətində bu boşanmaq mümkündürmü? Uşağın razılığı ümumiyyətlə nigahın pozulmasına nəzərə alınmır. Bəli. Və tərəflər razıdırsa bir ay mümkündürmü? Tərəflər razıdırsa bir dənə uşağın razılığı himayədə qalma məsələsindədir. Qalan yəni nigahın pozulması ər və arvada aid olan bir iradə ifadəsidir. Yox, müddəti soruşur ki, bir aya mümkündürmü? Yəni bir-birinə hiss edin ki, canını qurtarmaq istəyir tərəflər. Aydındır. Yəni əgər uşaq varsa, yalnız məhkəmə qaydasında, uşaq 18 yaşına çatmayıbsa, onsuz da məhkəmə qaydasında olacaq. Məhkəmə qaydasına bir ay olacağına inanmıram. Çünki orada mediasiya var və mediasiyadan sonra məhkəməyə sənədlərin təqdim olması və tərəflərin hər ikisi razı olarsa biraz müddət azalır. Tərəflərin hər ikisi razı olmasa 3 ay vaxt verilir məhkəmə tərəfindən. Belə, maraqlı suallar var əslində, səsləndirmək istərdim, amma vaxt məhdudiyyətindən yekunlaşdırmalıyıq. Təşəkkür edirəm sizə, çox sağ olun, gəldiniz. Çox sağ olun, Xəyal müəllim, mənə təşəkkür edirəm sizə dəvətinizə görə. Minnətdarıq, çox sağ olun ki, gəldiniz, suallarımızı cavablandınız. Amma bugün suallara cavab ala bilmədiksə, mütləq ayın 21-i tarixində Radio Vəkil proqramı mütləq dinləyin. Sabah hüzün günü ilə əlaqədar efirdə olmayacaq. Mütləq amma dinləyin və suallarınızı yazın, göndərin ki, biz burada vəkil qonaqlarımızdan sizin suallarınıza birlikdə cavab almış olaq. Radio Vəkildə bugün bizim vəkil qonağımız Aytən Abbasova idi və aparıcınız isə mən Xəyal Orucoğlu'ydu. Eşitdirmək ümidi ilə hələlik. Yurda FM'de Radyo Vekil.